Azerbaycan Demokratik Respublikası'nın yaradıcıları, onun rehberleri Mehmet Emin Resulzade, Fetheli Bey Hanxoyski, Elmerdan Bey Topçubaşev, Nesip Bey Yusuf Beyov ve başkaları Azerbaycan halkının tarihinde büyük hizmetler göstermişler. Respublikanın baniləri Azərbaycan xalq qarşısında çox böyük xidmətlər göstərmişlər. Məmməd Əmin Rəsulzadə, Fətəli Xanxoyski, digər rəhbərlər, onların dünya görüşü, cəsarəti, xalqa olan bağlılığı bir nümunədir hər bir Azərbaycanlı üçün. Ona görə onların əziz xatirəsi bizim üçün daima qürur mənbəyidir.